namazı qılan hər bir keçə aiddir, yoxsa ancaq tövhid əhlinə aiddir. Bütün pratiklər də qılırlar, məsələn, onlar da qılırlar. Yəni biz özümüzə, yəni dəlillər gələndə biz özümüz üçün götürməliyik ki, mən deyirəmsə Allah Taala deyir. Yəni sözsüz ki, o payı tövhid əhlinin payı daha böyük olur. Daha çox olur. Amma sırf insan şirk əhlisi müşrikdirsə, Allah Taala ona qulum demir. Yəni insan İslam dairəsində olmalıdır ki, ona olsun. Yəni qulluğa aid olsun. Amma yəni ümumiyyətlə insanın qarşılanmalıdır. Yəni, necə qarşılamalıdır? Yəni, oxunduğum zaman mən özümə aid olan şeyləri götürməliyim. Yəni, mən qorxmalıyım, mən çəkinməliyim. Amma ayəni eşidən kimi, məsələn, dəlili eşidən kimi, filan kəslərə, filan kəslərə, yəni, bu yaxşı hal deyil yəni. Yəni, insan başqalarına. Yəni, ona görə insan elə bir şey yaranır ki, yəni, başqaları belə pis gündə ancaq mən yaxşı. Və bundan sonra insan, bəzən şeytan insan özünün bilmədiyi yerdən uçuma apar. Hətta o tərəfdən. Yəni, ucub yaranaraq, yəni, ucub da şirkdir. Hətta biri deyir ki, mən Abdullah ibn Mübarəkə dedim ki, mən bir qatil gördüm və öz-özümdə fikirləşdim ki, mən ondan xeyirliyəm. Və Abdullah ibn Mübarəkə rəhməllə deyir ki, sənin günahın onun günahından daha şiddətlidir. Yəni, insan özündə fikirləşib ki, yəni, mən adam öldüm, əlim qana batmayıb, o isə adam öldürüb, qatildir. Deyir, mən ondan xeyirliyəm. Deyir ki, sənin özvə arxayın olmağın günahı adam öldürənin, o qatilin günahından daha şiddətlidir. Çünki ola bilsin, o insan elə peşman olsun, tövbə eləsin, günahı silinsin. Amma deyir, sənin deyir, bu halın cəhənnəmə aparan haldır. Ona görə insan, yəni sələfin yolu olur ki, sələflər həmişə ibadətləri yaxşı yerinə yetirməyə çalışır və eyni zamanda özləri üçün daha çox qorxardılar. Daha çox qorxardı və başqa lap şirk üzərində kimsə görür, onu da gözəl şəkildə çıxartmağa çalışmaqdır. Amma kiminsə hökmü ilə maraqlanmaq, o belə, bu belə, yəni o yaxşı hal deyil. Sonra insanın özünü bilsən, bəzən insan elə gəlir yaxşı haldır, amma şeytan dayamır axı. Şeytan hamını bir tərəfdən, zəif yerdən, yəni uçuruma aparır. Sən görəndə kimsən tövhid əhlidir belədir, onu başqa tərəfdən, incə məsələlərdən, incə tərəfdən aparır. Xüsusən də bu gizli şirk, riya olsun və yaxud da ucub olsun. Ucubdə nədir? İnsan əməlləri özündən görməsi. Sən filan kəs, məsələn, belədir, bacarmır, axmaqdır, dəlidir, batil üzərindir, amma mən isə beləyir. Yəni, bu hallar görsən insanı, dağlar boyda əməllər də olsa, görsən batil olmasını gətirib çıxar. Bəzən ola bilər ki, yəni insan, yəni günah içərisində olduğu halda, özünü günahkar görən insan heç bir, məsələn, zahirdə günah görmədən gün uzunu məsciddə oturandan xeyir ola bilsin. Biri köldə gəzir, haram görür. Haramdan qarşıdan, naməhrəm görür məsələn. Amma özünü günahkar görür, tövbə ilə istiğfar edir. Amma bəzən ola bilər ki, məsciddə oturduğu halda onun hal bundan daha xeyirli olsun. Hansı baxımdan? Yəni, o baxımdan ki, insanda elə bir şey yaranır ki, mən günah görmürəm və yaxud qeybət eləmirəm və mənim kimisi yoxdur. Özündən razılıq. Özündən razılıq, yəni, o ondan daha. Yəni, o demək deyil ki, insan gidib günahlı ilə yox. Yəni, insan məsciddə də oturmalıdır və oturmaqla yanaşı, yəni, özünü heç vaxt yəni, dəyər sahib hiss eləməməli. Ona görə, yəni, bu İyyəkə nə'budu, İyyəkə nəstə'in ayəsinin izahında bunlar gəlir də. Yəni, İyyəkə və İyyəkə nəstə'in, yəni, onu başa düşən insan heç vaxt başqa günahkara yuxarıdan aşağı baxmır. Yəni, çəkindirir, yəni, çəkindirə bilər, sərt danışa bilər, amma ona yuxarıdan aşağı baxmır. Niyə baxmır? Çünki bilir ki, yəni, İyyəkə nəstə'ini və İyyəkə nəstə'ini başa düşən insan bilir ki, onun müvəffəq olması, yəni bu işləri görməsi, ibadət edən olması və günahlardan çəkinməsi Allahın yardımı ilədir. Yəni, öz hünərinə görə deyil. Əgər Allah Teala qorunmasa, yəni özü də ondan betər gündə olar. Alkaşdan, zinakardan və digər yəni günah sahiblərindən. Və bu cür insan yanaşmalı. Ona görə bir dəfə Abu Darda radiyallahu anhu bir günahkarın yanından keçir və görür ki, bir neçə nəfər onun ətrafında toplaşaraq onu yəni, söyürlər, təhqir edirlər və onlara deyir ki,
İhmadullah ellezî afâkum ve lâ tesubbû ahâkum. Sizə afiyet veren Allah həmdir və qardaşınızı söyməyin. Sizə afiyet veren Allah həmdir. Yəni onlara gözəl nümunə verir ki, yəni sizi qoruyan Allah həmdir. Yəni şükrünüzü artırın ki, yəni Allah sizi qoruyub. Yəni Allah qorumasaydı siz o alqaşdan betər gündə olardınız. Birinci sən onu görəndə alqaşı və digər günahkar şükür eləməlisən. Yəni Allah məni qoruduğu üçün mən o gündə olmadım. Əgər qorumasaydı ondan betər gündə olardım. Və sonra deyir, qardaşınızı söyməyin və onlara misal çəkir və deyir ki, əgər siz bir insanın su quyusunda boğulduğunu gördüyünüz zaman məgər onu dərhal çıxartmazsınız mı? Və deyirlər ki, bəli çıxardar. Amma deyir, sizin etdiyiniz nəyə oxşuyur? Yəni, bir insan artıq boğulur, son nəfəslərdir və sən də başının üstündə durub deyirsən ki, niyə bura düşmüşsən? Axmaq, gül kimi yol var idi orada, niyə getmədin? Yazıq öldü orada. Yəni, günahkardır bu cür söymək, təhkir eləmək, bir növ sən biraz da onu yəni, artırırsan. Hətta o vaxtı içkiyə görə sahabə gətirildi və deyir ki, bizdən onu döyən oldu, paltarı ilə, ayaqqabı ilə vuran oldu. Birisi onu lənətlədi. Nə çox buna görə gətirilir və onda Peyğəmbər s.ə.v. qadağan etdi. Qadağan etdi, dedi ki, onu lənətləmədi, o Allah və Rasulunu sevir. Yəni, buradan həmçinin yəni, fayda çıxarılır ki, ümumi ilə xüsusi fərqli şey, bu dəlildir. Təkfir məsələsində də ümumi təkfir başqa şeydir, xüsusi təkfir başqa şeydir. Amma halbuki başqa hədis var ki, Peyğəmbər s.ə.v. Yəni, içkiyə görə 10 nəfər lənətləyib. Yəni, deyilmi? İçəndir, satandır, sıxandır, sıxdırandır, daşıyandır. Bunlar hamısı nədir? Lənətlənib. Amma bunu deməyin baxmayaraq yenə deyil ki, lənətləmə. O ümumi sözü idi, bu xüsusiyə gələndə də olmaz. Və həmçinin təkfir məsələsində də, yəni bizə belə edən kafirdir, belə edən müşrikdir, amma şəxsin özünə gələndə yox. Və bunlar həm lənət məsələsində, həm təkfir məsələsində yəni dəlillərdən biridir. Yəni ümumiyyətlə, yəni insan necə olmalı? Həm özü çalışmalı, yaxşı əməllərə və başqasına da yuxarıdan aşağı baxmamalı. Əgər nə vaxt yuxarıdan aşağı baxdısa, yəni o insanın birinci ixlas yoxdur. Yuxarıdan aşağı. Əgər məsələn mən ibadət edirəm, falan kəs ibadət edə eləmir, mən ibadət etdiyimə görə onu aşağı görərək belə baxıramsa, onu dəvət eləyirəmsə, deyir, bu ixlas yoxdur. Alimlər buyurur ki, ixlas yoxdur bu dəvətdə. Yəni çünki sən bilməlisən ki, sənin ibadətə gəlməyin Allahın sənə yardımı ilədir və qorunmanın Allahın yardımı olmasa ani saniyələrdə insan məhv olur. Saniyələr. Ona görə insan həmişə çəkinməli, qorxmalı özü üçün. Və başqasını da görəndə də yenə gözəl şəkildə çıxartmağa çalışmalı. Və ən çox da qorxduğunda nə olmalı? Çünki belə şeylər Allah qorusun belə gəzir. Amma ən çox da sonluğun pis qurtarmasına gətirib çıxara bilər. O artıq sözlərdir, yəni günahsız, kiməsə dediyi sözlər, o kafir, belə-belə. O dediyən sözlə Allah qorusun, insanın sonunun pis qurtarmasına gətirib çıxara bilər. Yəni bu elə-belə deyil. Yəni, ona görə insan dilini salamat saxlamalı. Yəni insan bu şeylərlə, bunu deməklə mükəlləf olmamısan ki. Yəni bu artıq şeylərdən insan çəkinərsə, yəni o insan qorunur, olur mübarək, xeyirli insan. Amma kim ki danışır və danışan insan vallahi məhv olur. Ümumiyyətlə, yəni elm elədi ki, düzgün elm öyrənəndə insan artıq danışıqdan, artıq mübahisələrdən uzaq olur. Hətta İbn Rəcəb Rəhiməullah yəni kitabı var, sələflərin elminin fəziləti haqqında. Niyə görə onların elmi daha çox üstün idi, fəzilətli idi sonrakıların elmindən? Halbuki onların bir cümləsi sonrakıların bir kitabına bərabərdir. Yəni, onların xüsusiyyətlərini gətirir və onların içərisində gəlir ki, onlar mübahisədən uzaq olurlar. Mübahisə barəsində onların sözlərini gətirir. Mübahisə insanın qəlbində nifaq yaradır. Və çox mübahisə edən insan Ömər ibn Abdüləziz rahimehullah deyir ki, mən əqtara, yəni kim deyir çox mübahisə edərsə, əqtara tənəqqül. Yəni, onun haldan hala, əqidədən başqa əqidəyə, mənhəcdən mənhəcə keçməsi çox olar, tez-tez olar. Yəni, mübahisə edən insan gündə bir mənhəcdə, gündə bir əqidədə olur. Amma insan mübahisə edəmirsə qorunur. Çünki hədis var, Peyğəmbərimiz sallallahu aleyhi və səlləm buyurur ki, Mə dallə qovmun bə'də hudən kənu aleyhi illə utul cədəl. Yəni, bir qovmun deyə hidayətə gəldikdən sonra azmasına səbəb
onların mübahisə etməsi olmuşdur. Yəni, fikir verin, bir qövmün hidayətə gəldikdən sonra, doğru yola gəldikdən sonra azmasının səbəb nədir? Mübahisə. Yəni, bu hədisə əsasən tabinlərdən biri, Abu Zura və yaxud Zuhr Rahimullah deyir ki, böyük tabinlərdəndir. Allah Teala bir quluna xeyir istəyərsə, o quluna əməl qapısını açar və mübahisə qapısını bağlayar. Əgər Allah Teala bir quluna xeyir istəməzsə, ona mübahisə qapısını açar, əməl qapısını bağlayar. Mübahisə üzr istəyir, mübahisə hansı mənada? Dini məsələlərdə, Allah başqası olsun. Dini daha təhlükəlidir. Və dünyavi də həmçinin, çünki artıq mübahisə insanın qəlbini məşğul edir. Yəni, bir varsa, ya tərəzilər qoyulubsa, məsələn, bu qaydalar var da, bu qaydalar üzrə danışacaqsa, danışa. Amma yox, əgər qaydalar əsasən danışılmırsa və qabul olunmursa, sən deyirsən, daha qabul və səni bağlamaq istəyir. Yəni, onda artıq yəni, o məna yoxdur artıq. Mənası bir şeydir. Və insanın qəlbində nifaq yaradır belə şeylər. Ona görə hətta o vaxtı insanlar çəkilir. Malik rahimehullah, İmam Malik deyir ki, biri gəlir onun yanına, deyir ki, gəl mübahisə eləyək. Deyir ki, yaxşı, elədik. Mən sənə uddum, qalib gəldim mübahisədə sənə. Nə olacaq? Deyir ki, mən sənin dininə keçəcəyəm. Yaxşı, deyir, əksinə olur, sən məni udduğunda nə olacaq? Deyir, onda sən mənim dinimi qabul edəcəksən. Yaxşı, deyir, üçüncü bir adam gəldi, onlar ikimizi də bağladı. İkimizə də qalib gəldi, onda nə olacaq? İkimiz də deyir, onun dininə keçəcəyik. Deyir, onda deyir, bu din oyuncaq oldu ki, deyir, hər deyir, danışığında üstün gələn, axşı danışan gəlib, əgər üstün gəldisə, onda onun dininə keçirilsə, bu din oyuncağa çevrilir ki. Yəni, belə şeylər olmur. Yəni, ona görə yəni, sələflərin tövsiyələri var. O tövsiyələri kim riayət edir, vallahi salamat qalır, dağ kimi. Amma kim ki, boş danışıqlara girir, artıq danışıqlara, görsən, gündə bir mənhəc, gündə bir yola düşür. Allah qorusun. Ona görə insan bildisə, yəni bəzən də indi əlhəmdə çox şeylər bilinir, ona əməl etmək kifayət eləyir. Bəzən də görsən, insan əməl eləmir, başqa faydası şeylər öyrənməyə. Və o da çox vaxt. Ona görə sələflərin deyir, üstünlüyü o idi ki, o vaxt onların deyir, əməli çox idi, danışıq azı idi. Əməl çox idi, danışan azı idi. Amma sonra isə deyir, danışanlar çoxalıb, əməl edənlər azalıb. Danışıq çoxdur. Əməl yoxdur. Bəla buradadır. Ona görə yəni fayda, xeyir, bərəkət, yəni insanların bildiklərini əməl etmək nə qədər bilinən şeylər var. Yəni onlara əməl olunurmu? Olunmursa, onda yəni ümmət firqə-firqə, parça-parça olur. Yəni bunu başqa yerdə axtarmağımıza dəyməz. Yəni sözsüz ki, hilə var, barmaqlar ola bilər arxada. Yəni, işləri çevirənlər ola bilər. Bu sözsüz olub olmalıdır da. Şeytan varsa, şeytanın ordusu da var. Yəni, bəlkə din adı ilə olsun və yaxud da qeyri din adı ilə olsun, bu olub tarix boyu və şeytan durduqca olacaq da. Amma problem odur ki, yəni, onu düzgün qarşılamamaqdadır. Məsələn, Allah Teala buyurur ki, İntas biru və tətdəq olə, ya durukum qeydum şey, əgər siz səbirli və təqvalı olsanız, onların hiləsizə heç bir zərər toxundurmaz. Təqvalı günahlardan uzaq olsa və bir də insan səbirli olsa, tələsməsə, fikir bildirməyə, danışmağa, mövqe bildirməyə, addım atmağa, tələsməsə, səbirli olsa və görsən ki, işlər yəni, biraz səbir edəndə aydın olur. Kim ki tələsir, danışır, danışandan sonra artıq gec olur. Və ona görə İbn-i Məsud radiyallahu anh tövsiyələrindən keçir ki, vaxt gələcək şübhəli işlər olacaqdır. Şübhəli, yəni qaranlıq. İnsanlara qaranlıq gəlir. Və elə bir vaxtda tövsiyəsi nədir? Fəaləykum bi tuədə. Və sizə düşən, üzərinizdə vacib olan təmkinli olmaq. Fikir verin. Təmkinli olmaq. Tələsməmək. Və sonra bir gözəl söz deyir ki, sənin deyir, xeyirdə arxada getməyin, şərdə baş olmağından daha yaxşıdır. Sənin xeyirdə arxada getməyin. Yəni, sünnədə sənin quyruq olmağın şərdə baş olmağından daha yaxşıdır. Və alimlər də gətirir ki, insan necə şərdə baş olur? Və ümmətin bir olduğu halda, insan bir qeyri-adi görüş çıxardır. Və əgər deyir, sənin çıxartdığın görüşə 3 nəfər, 4 nəfər, 5 nəfər tabi olduqsa, deyir, avtomatik nə olursan, şərdə imam olursan.
şərrdə baş olursan deyir. Allah qorusun. Ona bir var insanın özünün günahını daşıması və bir də var yəni özü ilə bərabər özünə tabi olanların da yəni günahını daşınması. Yəni insan çox şey oxuya bilər, çox şey eşidə bilər, amma onların içərisindən sən nə verməlisən insanlara? İnsanların faydalandığı, insanlara fayda verən. Və ona görə hətta İmam Malik rahimehullah, yəni bir sözü var, 4 nəfərdən elm götürülmür. Onlardan birini gətirir ki, yəni qəribə şeylər danışanlar, qəribə şeylər, acayiblər gətirənlər. Bəzən insanlara uyğun danışanlar. Çünki bəzən insanlar elədir ki, insanlar yeni şeylər istəyirlər. Məsələn, dindir, Quran məsələn, dəyişilmir, gəlir və həm sünnədir, təkrarlanır belə baxanda. Amma insanlar isə biraz qəribə şeylər olsun, yeniliklər, nəfs istəyir. Yəni, hər bir insan nəfsində bu var. Amma insan ona tabi olmalı deyil axı. Sən baxmalısan ki, burada gələn dəlil nədir? Sünnə nədir? Hədis nədir? Ona görə deyil, qəribəliklər danışanlar və yaxud da məsələn, imam alimlər var. Məsələn, elə bir məsələ yoxdur ki, orada ixtilaf olmasın da. Görürsən, bir alim gətirdiyi çox qəribə bir şeydir. Nə dəlilə bir əsaslanır. Ola bilsin, öz ictihadına görə savab qazanır. Amma onun gətirməyin bir mənası yoxdur. Çox qəribə sözlər var. Belə bəzən fiqh kitablarını oxuyanı görürsən ki, heç adiyyət olmayan məsələlər, adiyyət olmayan məsələlərdir, gətirilir. Yəni, durub indi məsələn onun qabartmağın yəni, yeri yoxdur axı. Yəni, insanların başı məşğul olur və xeyirdən yayınır. Ona görə yəni, mübarək insan, necə ki, İbn Qayyim Rahimehullah buyurur ki, bərəkətli insan, mübarək insan kimdir? O insandır ki, insanlara xeyir öyrədir. Xeyir öyrədir. Çünki ayədə keçir ki, Məryəm surəsində Allah təala İsa əleyhissalamdan hikayət edərək buyurur ki, وَجَعَلَنِي مُبَارَكًا اَيْنَمَا كُنْتُ Yəni, mən harada olsam, məni mübarək etdi. Yəni, İsa əleyhissalam deyir ki, Allah təala məni harada olsam, mübarək elədi. Bir mübarək təfsirdə gəlir ki, مُعَلِّمًا لِلنَّاسِ الْخَيْرِ Yəni, insanlara xeyir öyrədən etdi. Yəni, insanlar xeyir öyrətməli, mübarək insan. Və insanlara Allahın, Allahı, Allahın əzəmətini xatırlatmalı, şeyxlərin, əfəndilərin yox, kimin əzəmətini? Allahın əzəmətini xatırlatmalı və bir də insanları əmələ, ibadətə rəğbətləndirməli. Yəni, bunlardan biri olmazsa, insanın danışığında xeyir öyrətmək, Allahı xatırlatmaq və insanları əmələ rəğbətləndirmək olmazsa, birinci deyir, o insanın özünün, o danışan insanın bərəkəti silinir. İkinci, onun ətrafına toplaşanların, onunla görüşməyin bərəkəti silinir. Sonra ətrafındakıların da bərəkəti silinir. Və ondan sonra deyir, onların məclisləri, məcəralar, yəni baş verən hadisələr haqqında olur, dedikodular. Və bununla da deyir, onlar əməlləri baxımından ziyana uğrayanlardan olurlar. Əməlləri baxımından zay olur. Yəni, xeyir yoxdur artıq. Dedikodu, məclis nədən ibarətdir? Filan belə dedi, filan belə dedi. Yəni, Allah dedi, Rasul dedi, yox. Filan kəs dedi, filan kəs dedi. Və bu cür artıq insanlar, yəni o insanlar bərəkət silindiyinə görə, amma insanlar elə gəlir ki, xeyir içərisində yaxşı danışırlar. Və Allah Teala buyurur ki, ayəni gətirir. وَلَا تُطِعْ مَنْ أَغْفَلْنَا قَلْبَهُ عَنْ ذِكْرِنَا وَاتَّبَعَ هَوَاهُ وَكَانَ أَمْرُهُ فُرُطًا Qəlbini zikrimizdən qafil etdiyimiz, nəfsi istəyinə uyan və bütün işləri zay və səmərəsiz olan kimsəyə boyun əymədir. Qəlbini zikrimizdən qafil etdiyimiz, nəfsi istəyinə uyan və bütün işləri zay və səmərəsiz olan kimsəyə boyun əymə. Yəni, əgər insan zikirdən qafil olarsa və işlərində nəfsi istəyinə tabi olarsa, yəni o insanın işləri səmərəsiz olar, zay olar və insanın ömründən, vaxtından, əməllərindən də bərəkət qaldırırlar. Əməllərindən də bərəkət qaldırırlar. Yəni, niyə görə? Olunan zikirlər qəflət şəklində olduğuna görə. Ona görə bu ayə əsasən, Kəhf surəsi 28-ci ayədir. İbn Hüseymin Rahimehullah buyurur ki, əgər sən vaxtında, əməlində bərəkət hiss eləmirsən, etdiyin ibadətlərdə, əməllərdə bərəkət hiss eləmirsənsə, qorx ki, bu ayəyə düşənlərdən olarsan. Yəni, bu ayə sənə aid olsun. Niyə? Çünki əgər sənin etdiyin zikirlər, yəni zikirlər qəlblə anlasaydın, insan dili ilə dediyin qəlbi ilə anlasaydı, onda insan mütləq əməllərində və ömründə, vaxtında bərəkət tapmalı idi. Əgər vaxt keçir, insan bir şey ortaya çıxarda bilmirsə, problem nədir? Problem
yəni olunan ibadətlər, yəni zikirlər quru boş dildə var, amma qəlb başqadır, başqa yerdə həştərxandadır. Və buna görə də, yəni bütün vaxt belə gedir, zay səmərəsiz olur. Buna görə insanları, insan faydalı şey, yəni bax, elə bir şey öyrət ki, o adam əməl eləsin, faydalansın. Və həmçinin eyni zamanda sən fayda, o faydalandıqca, yəni dəvət edən insan da o savabdan gəlir. Yəni ona görə insan buna çalışmalı. Niyə görə məsələn insanların məsələn verdiyi suallar, niyə görə məsələn ibadət olunur, ləzzət tapılmır və yaxud da vaxtda əməldə bərəkət yoxdur buna görə. Bunların cavabları bilmə. Amma bu filan belədir, filan kəs belədir, burada heç bir xeyir ola bilməz. Allah təala şifa edənsin. Sallallahu əleyhi və səlləm Muhammed və alə alihi.